Salam əziz dostlar. Bugün 18 fevral 2022-ci il. Biz Bakı Xəbər Televiziyasının canlı efirində gün ərzindəki ikinci canlı yayımıza başlayırıq. Siz Düz Səsir proqramına baxırsınız əziz dostlar. Aparıcınız mənəm Mehman İsmailov. Biz bugün Ukrayna-Rusiya münasibətləri kontekstində Azərbaycanın bu Rusiyanın aqressiv siyasətinin hədəfinə çevrilə biləcəyi haqqında danışacağıq. Belə bir təhlükə varmı? Azərbaycanın müstəqilliyinə, ərazi bütövlüyünə, iç sabitliyinə təhdidlər ola bilərmi? Bütün bu məsələlər təbii ki, bizi narahat edir, düşündürür. Çünki Ukraynaya qarşı Rusiyanın həyata keçirdiyi və Qərbin Rusiyaya qarşı duruşma, dayanışma göstərdiyi, sərgilədiyi bir məqamda Azərbaycanın dövlət və milli maraqlarına hansı təhlükələr gələ biləcəyi bizi çox düşündürür. Əziz dostlar, bu vacib məsələni studiyamızın qonağı ilə müzakirə edəcəyik. İnşallah siz də aktiv olun, Azərbaycanın ictimai-siyasi həyatından kənarda qalmayın. Lütfən televiziyamıza abunə olun, şərhlərinizi yazın, dəstək verin. Əziz dostlar, studiyamızın qonağı yeni Azərbaycan Partiyasının millət vəkili, hörmətli Ceyhun Məlli Məmmədovdur. Ceyhun Məlli, xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz? Sağ olun, çox sağ olun, yaxşı olasınız. Biraz mövzuya keçməmişdən qabaq, bizim tamaşaçılar üçün də maraqlı olacaq bir neçə sual səsləndirəcəm. Siz Suriyada təhsil almışsınız. Ərəbşünas kimi təhsil almışsınız, yoxsa dinşünas kimi? Mən ixtisasım həm ərəbşünasdır, həm də dinşünas. Yəni, biz təhsil aldığımız müddətdə iki istiqamətdə təhsil almışıq. Bir, ərəb dili və eləcə də ilahiyyət üzrə, din üzrə. Bizim diplomumuz da yazılıb ərəb dili və dini elmlər üzrə bakalavr dərəcəsini almışıq. Cəmal, o oxuduğunuz dövrdə Suriyada təbii ki, möhtəşəm tədris ocaqları var idi. O dövrdə, sizin orada olduğunuz dövrdə, o daxili situasiya orada necə idi? Mən o uzun müddət bir 7 il Suriyada yaşamışam və ixtisasım bilavasitə ərəb dili ilə bağlı olduğuna görə bu ərəb ölkələrində baş verən hadisələri həmişə diqqətlə izləmişəm. Və Suriyə ilə bağlı mən zaman-zaman öz fikirlərimi bildirmişəm. Suriya ən sabit, müəyyən mənada inkişaf etmiş ölkələrdən biri idi. Yəni, kifayət qədər sənayesi var idi, ordusu güclü idi və güclü lideri də var idi. Və bu baxımdan ümumi götürdükdə isə ərəb ölkələri arasında ən sabit ölkələrdən biri idi. Amma nə baş verdi, biz hər zaman deyirik, xarici qüvvələr, daxildə də olan müəyyən qüvvələrlə birləşərək, bax, bugünkü Suriya mənzərəsini yaratdılar. Yəni, biz zaman-zaman bu məsələlər öz fikirlərimizi bildiririk. Bir də görsünüz, Azərbaycanda da radikal çağırışlar olur, küçələrə çıxaq, dağıdaq, hakimiyyəti dəyişək. Yəni, tez-tez belə müxtəlif yanaşmaların şahidi olur. Mən həmişə deyirəm, bunun nə gətirdiyini, nə baş verdiyini Suriyanın nümunəsində, başqa Liviyanın nümunəsində, başqa ərəb ölkələrinin nümunəsində biz görürük. Yəni, xaric həmişə böyük qüvvələr müsəlman ölkələrində sabitliyin pozulmasında maraqlıdırlar və zaman-zaman burada din amilindən istifadə edirlər, müəyyən özlərinin formalaşdırdığı 5-ci kolonlardan istifadə edirlər. Yəni, bax, bu istiqamətdə bu proseslər mənim gözüm qabağında cərəyan edirdi. Mən 91-də gedib, 98-də qayıtdım, gəldim və bizdən bir neçə il sonra artıq bu proseslər başladı ki, Suriyada və bu vətəndaş müharibəsi bugün Suriyanın böyük bir hissəsi dağıdılıb, yəni milyona yaxın insan həyatını itiribdi, sənaye dağılıb, ordu dağılıb. İndi son vaxtlar o qədər geniş məlumat verilmir, işıq yox, su yox, sabitlik yox və bugün, bax, o bizim gördüyümüz güclü Suriyə, güclü mədəniyyəti olan, ordusu olan, sənayesi olan bir dövlət, bax, bugün belə bir dağıdılmış formadadır. Kemal, siz orada olduğunuz dövrdə gerçəkdən o dini ayrımçılıq onlarda var idi mi?
Şiyəlik, sünnilik, ələvilik filan. Yoxsa bu belə görünmürdü? Ya, ümumiyyətlə burada məsələ necədir? Yəni bilirsiniz ki, Bəşər Əsəddən əvvəl onun atası Hafiz Əsəd ölkəyə rəhbərlik edirdi. O kifayət qədər güclü bir xarakterli insan idi və onun Sovet hökuməti ilə çox sıx əlaqələri vardı. Suriyada zaman-zaman olub belə əhalinin ayağa qalxması, amma onun o sərt addımları... Yəni, dini zəmində mi qalxdı? Yox, ümumi, indi mən o dini məsələyə də gələcəm. Demək, ümumi zaman-zaman bundan istifadə edilib. Ümumiyyətlə, mən bir məsələni xüsusi qeyd etmək istəyirəm ki, bu bütün müsəlman ölkələrinə xarakterikdir. Bütün müsəlman ölkələrində sabitlik pozulanda eləcə də ortaya dini qruplar çıxır. Və bu dini qruplar müxtəlif vaxtlarda xaricdən maliyyələşdirilir və məqamı gələndə bunlar da bir siyasi qüvvə kimi meydana çıxırlar. Yəni, biz bunu əksər müsəlman ölkələrinin nümunəsində görürüz. Suriyada nə baş verdi? Yəni, Suriyada ələvilik, yəni hazır ki, sülalədən söhbət gedir. Amma o bizim dövrümüzdə və o proseslərdə bu ayrı seçkilik hiss olunmurdu. Sadəcə nə baş verdi? Sabitlik pozulmağa başlayan... Yəni, sadə xalqın içində bilinmirdi o. Yox, o indi müxtəlif fikirlər söyləyə bilərlər, amma mən o proseslərin içində olduğuma görə dövlət səviyyəsində yox idi. Məsələn, mənim oxuduğum məktəb sünni məktəbi idi, Suriyanın çoxu sünnilərdi və orada biz heç vaxt ayrı seçkilik görməmişik. Suriyanın özündə də çox məşhur sünni alimləri vardı, fəaliyyət göstərirdilər. Xalqın daxilində biraz o var idi, az da olsa ki, Ələvilər bizə rəhbərliyə edir, amma dövlət siyasətində bu özünü göstərmirdi. Sadəcə burada məsələ nədir ki, yəni hamı nəzər almalıdır ki, belə hallarda indi nə baş verdi? Hakimiyyət zəifləyən kimi müxtəlif dini qruplar çıxdı meydana, necə Əfqanistanda, başqa ölkələrdə biz bunu görürük və bunlar başladılar xaricdən maliyyələşməyə və daxildən bölünməyə. İndi siz baxın, Suriyanın daxilində elə sünnilər sünnilərlə bugün mübarizə aparır, müharibə aparır. İndi orada Rusiya amili var, İran amili var, başqa amillər var. Amma daxildə gedən proseslərdə hamısı özünü müsəlman hesab edir, hamısı da öldürən də Allahu Əkbər deyir, ölən də Allahu Əkbər deyir. Yəni bu baxımdan bax belə bir mənzərənin biz şahidi oluruq ki, istiqrar yoxdur. Yəni bu din faktoru hər zaman müsəlman ölkələrində o ictimai siyasi həyatdə öz rolunu oynayıb, oynayacaq. Ona görə dövlət siyasətində mən zaman-zaman deyirəm, biz bu faktoru ciddi diqqətdə saxlamalıyıq. Aydındır, təşəkkür edirəm. Cəyim əlim, Azərbaycanda siz uzun müddət bu dini məsələlər üzrə dövlət komitəsində çalışmışsınız. Azərbaycanda belə təhlükəni reallaşdıra biləcək qüvvələr varmı kənarda Azərbaycanda və ya bu bizdə realdırmı, bunu reallaşdıra bilərlərmi? Ümumiyyətlə, biz məsələyə təhlil edib yanaşsaq, mən bunu bir neçə dəfə demişəm, dini məsələlər nə vaxt alovlanır, daha da aktuallaşır, hakimiyyət zəif olanda. Yəni, düzdür, bu başqa istiqamətlərdə də özünü göstərir, yəni müxalifətin meydana çıxmasında. Amma mən hesab edirəm, bunu bir neçə dəfə parlamentdə də demişəm, ayrı-ayrı belə mətbuata da demişəm ki, bizim Qarabağ məsələsindən sonra qarşımızda duran ən mühüm məsələlərdən biri dini məsələlərdir, dini təhlükəsizliyimizin qorunmasıdır. Yəni, bu çox önəmlidir. Dini təhlükəsizliyin qorunması dedikdə, baxaq, İranın burada öz maraqları var, Azərbaycan əhalisinin 60%-i, Şiələrdir, 40%-i sünnidir, bəzən biraz aşağı-yuxarıda sürüşdürülür. Və İran burada özünün dövlət siyasətinə uyğun olaraq təbliğatını aparmağa çalışır və kifayət qədər şəbəkələşmiş bir qurum var və bugün də fəaliyyət göstərilir, həm daxildən, həm də xaricdən. Eləcə də bir sıra ərəb ölkələri də çalışırlar ki, Azərbaycanda bir sıra radikal təriqətləri yaysınlar, biz bunu görürük. Türkiyənin bir qrup cəmaatı var, bu dövlət səviyyəsində deyil, amma Türkiyədə bu dini qruplar həddən artıq çoxdur. Yüzlərlə elə qruplar, məzhəblər, tərqətlər var. Və onlar da Azərbaycanda çalışırlar ki, öz ətraflarına insanları yıxsınlar. İndi Nurçuluq
çox çalışdı. Amma bugün Nurçuluğun Türkiyə müstəvisində qarşısı alındı və bizdə də bu məsələnin qarşısı dövlət səviyyəsində alıb. Digər bir məsələ, Qərbin də bir sıra dairələri, ölkələri maraqlıdır ki, bizim ölkəmizdə xristiyanlığı yaysın və xüsusilə elə xristiyanlığın radikal qollarını yaysın. Və bugün də bu istiqamətdə çox böyük vəsait xərclənir, çox ciddi cəhdlər var, ədəbiyyat çap olunur və bu istiqamətdə. İndi bizdə dövlət güclüdür, nəzarət var deyin, bunların biz qarşısını alırıq. Bizim nədir problemimiz? İndi bəzən biz deyəndə fərqli yanaşmalı olur. Bizim özümüzün modelimizi biz hələ tam formalaşdırmamışıq. Yəni dövlət-din münasibətləri modelini tam formalaşdıra bilməmişik. Yəni bunun obyektiv-subyektiv səbəbləri var. Uzun müddət Sovet hökuməti qadağa qoydu, məhdudiyyətlər oldu, dini ənənə zəiflədi. Amma bugün biz öz milli kadrlarımızı daha tez bir zamanda yetiştirmeliyik. Öz dini təhlükəsizliyimizi daha da gücləndirməyə və bunun üçün də burada o maraqlar ki var, xarici təsirlər var ki, onların biz qarşısını çox ciddi almalıyıq. Bax, gəlin biz baxaq bir neçə nümuniyə. Əfqanistan. Baxın, neçə il mübarizə apardılar, yekündə nə oldu? Taliban gəldi hakimiyyət. Və bunlar bugün ölkəni idarə etmək istəyir. Amma orada ən dəhşətli səbəblərdən biri təhsildir. Bəli, təhsil çox önəmli rol oynayır. Onun rolu var. Amma burada məsələ nədir? Yəni, bu onu göstərir ki, mən yenə o məsələ gəlmə. Baxın, Amerika trilyonlarla ora pul xərclədi. Ordusuna, hər bir şey. İki trilyon, dedikləri iki trilyon. Baxın, o boyda ora texnika, avadanlıq, silah, avtomatla, maşınlarla Talibana mübarizə apara bilmədilər. Yəni, bu dini ideologiyalar, bunlar çox güclü olur. Yəni, bu adam belinə partlayıcını bağlayır, gedir, adamı öldürür. Kim bunu edir? Hər adam bunu etmir. Bugün Əfqanistanda nə baş verdi? Gəldilər, milyonlarla insan bugün acından ölür. İraq bərpa olunmağa çalışır, sünni şiə məsələsi yenə qalır. Suriyada hərə bir dənə təriqət yaradıb, bir dini qrup yaradıb, hakimiyyətlə misal üçün vuruşur. Liviyada siz bunu görə bilərsiniz və digər ölkələrdə. Ona görə də biz nə qədər çalışsaq da, bəzən inzibatı yolla tənzimləsək də, bu din bir təhlükə olaraq qalır. Yəni təhlükə bu iki mənadadır. Din mənəviyyatdır, din mədəniyyətdir, din yüksək əxlaqi dəyərlərdir. Amma bir sıra qrupların da əlində bir güclü silahdır. Və o baxımdan bugün, yəni indi dövlət çalışır, dini qurumlar, Üsvət Dövlət Komitəsi, Azərbaycan İlahiyyəti İnstitutu, Diniyyət Qadazatlığı haqqında qanuna dəyişikliklər edilir. Amma burada mən bir neçə dəfə də demişəm, yəni biz bax bu din sahəsindəki prosesləri ciddi təhlil etməliyik. Azərbaycanın maraqlarını yox, xarici maraqları təmsil edən qruplar tamamilə zərərsizləşdirilməlidir və biz milli kadrları bütün məscidlərimizə, bütün o adiyyatı yerlərə yerləşdirməliyik ki, bax bu təhlükəsizliyi biz təmin edə bilək. Aydın. Və bu çox önəmli bir məsələdir. Aydındır. Təşəkkür edirəm. Sağ ol. Cəmilim, bu Rusiya-Ukrayna qarşı durması, Rusiyanın durub durduğu yerdə NATO-nun qarşısında tələflər qoyması, NATO-nun 1997-ci il sərhədlərinə çəkilməsini tələb eləməsi əslində öncədən bilinirdi ki, bunun heç biri yerinə yetirilməyəcək. Sizcə Rusiya nə eləmək istəyir bu? Bilə-bilə ki, onun şərtləri yerinə yetirilməyəcək vəziyyəti bu qədər gərəldi. Burada mən hesab edirəm məsələyə bir neçə aspektdən biz baxmalıyıq. Sırf Rusiyanın hazırki dövlət marağından baxanla, dövlət siyasəti kontekstindən baxanda Rusiya özünü haqlı hesab edir. Nə mənada? Artıq NATO gəlib çıxır onun sərhədlərinə. Yəni, Ukraynaya NATO gəldisə, Gürcistana gəlirsə, bunun davamı gələcək. Düzdür, bizim niyyətimiz yoxdur, Azərbaycan və digərlər ola bilər. Bu baxımdan, yəni Rusiya dövlətçilik marağı baxımından bunu özünə təhlükə görür və bu təhlükə ilə bu formada mübarizə aparmağa çalışır
Ve bugün de bak bu kontekste biz görürük ki Rusya'nın talepleri daha da artır. Ondan əlavə görünən odur ki Rusya yeniden Sovet Birliği'ni bərpa etmək istəyir. Yani bu müxtəlif formatlarda özünü göstərir. Yani indi Müstəqil Dövlətlər Birliği, Rusiyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində əməkdaşlıqlar var. Amma mənə elə gəlir ki, Belarusiya prezidentinin bəzi verdiyi açıqlamalar da onu göstərir ki, burada söhbət nədən gedir. Və Rusiyada olan siyasətçilərin müəyyən liderlərində baxışı belədir ki, bu ərazilər vaxtı ilə bizdə olubdur və biz bu əraziləri yenidən özümüzə qaytarmalıyıq. Bura daxildir bütün keçmiş Sovet məkanı. Yəni bu ötən əsrlərdə də Rusiyanın o zəifləməsi, təzdən güclənməsi bu tendensiyalar olub. Yəni biz tarixə də baxanda 1918-ci ildə biz dövləti qurduq, 20-ci ildə dövlət süquta uğradı. Yəni bu Rusiyanın dövlət siyasətində zaman-zaman bu məsələlər çıxır ortaya. Və Rusiya münasibətini ortaya qoyandan sonra mən hesab edirəm ki, burada Qərbin kifayət qədər günahı var. Qərb hesab edirəm Ukraynaya kifayət qədər dəstək göstərmədi. Konkret mövqe bildirmədi. Ziddiyyətli bəyanatlar oldu. Avropa ölkələrinin biri dəstəklədi, biri dəstəkləmədi. Və bu da Rusiyanın mövqeyinin güclənməsinə çox ciddi bir təsirini göstərdi. Və Rusiya bu təlaşı görüb, bu geri çəkilmələri görüb və istədiyini ala biləcəyini düşünərək daha sərt tərəfləri qoyur. Və bugün, yəni hətta Baltikyanı və digər məsələləri də çox sərt formada qoyur. Və burada mən ehtimal etmirəm ki, müharibə olacaq. Mən elə düşünürəm, düzdür, müxtəlif fikirlər var. Amma Rusiya çalışır ki, bu prosesdə maksimum dərəcədə öz marağını təmin edərək çıxsın. Və görünən də odur ki, buna doğru da müəyyən mənada irəliyir. Cemal, bu Azərbaycanın içərisində biz hər zaman deyirik ki, Rusiyanın agentura şəbəkəsi var. İranın burada agentura şəbəkəsi var. Bunlar nə dərəcədə ciddidirlər? Gerçəkdən burada destabilizasiya yarada biləcək qüvvəyə, gücə, maliyyə malikdirlərmi, yoxsa bu biraz biz şişirdirik bu məsələni? Ya, ümumiyyətlə, burada da mən hesab edirəm ki, məsələyə bir neçə aspektdən biz yanaşmalıyıq. Biz ümumi bu vətən müharibəsindən öncəki vətən müharibəsi dövründə baş verənləri və sonradan baş verənləri təhlil edəndə konkret dəqiq nəticələrə gəldik. Bu bir mənalıdır ki, böyük dövlətlər kiçik dövlətlərdə daim öz kolonlarını bəsləyirlər, saxlayırlar. İndi bizdə burada biz bir sıra ölkələri deyirik, Qərbində burada 5-ci kolonu var, burada dəstəklədiyi müəyyən adamlar var, qüvvələr var. Və biz də kiçik bir dövlət olduğumuza görə zaman-zaman belə məsələlərlə biz rastlaşacağıq. Bugün əsas məsələ onun ibarətdir ki, Azərbaycanda hakimiyyət güclüdür, cənab prezidentin qəti bir iradəsi var, qəti bir mövqeyi var və ümumən də indi biz xüsusilə son prosesləri təhlil edəndə müxtəlif suallar çıxır ortaya, amma mən hesab edirəm bir müddətdən sonra bunların nə üçün baş verdiyini cəmiyyət özü də tam anlayacaq. Yəni, mən bunu bir neçə dəfə də demişəm. Biz vətən müharibəsində qələbəmizi təmin etdik, iş bitmədi. Bizim hələ işimiz çox çətindir. Baxın, Qarabağda bina tikirlər, ev tikirlər, təxribat törədirlər. Yəni, biz müharibənin bir hissəsində qələbə çalmışıq. Və bizim qarşımızda hələ mühüm əzfələr var. Təbii. Və ona görə də o bəzən, mən bunu deyirəm, bəzi siyasi liderlər məsuliyyətsiz açıqlama verirlər, insanları qıcıqlandırırlar, Xankəndi bizdə deyil, hanı Xocalı, hanı filan rayonlar, biz niyə müharibə etmirik, biz niyə bu addımları atmırıq? Yəni, bu yanaşmalar düzgün yanaşma deyil. Yəni, biz asan qələbəni təmin etmədik. Yəni, Bakıya, Gəncəyə, Bərdəyə, Tərtərə, Xızıya, Mingəçevir su elektrik stansiyasına və digər istiqamətlərə ünvanlanan raketləri heç kim unutmamalıdır. Yəni, burada biz durub, indi bizi nə gözləyir? Yəni, proseslər gedir, hakimiyyəti gücləndirməliyik,
birliği olmalıdır. Vahid bir yanaşma olmalıdır. Azərbaycanda kifayət qədər müəyyən qüvvələr var ki, onlar hakimiyyəti devirmək üçün hər şeyə hazırdırlar. Bax, təhlükə bundadır. Yəni, onların... Yəni, real olaraq bunlar var. Yəni, var deyəndə bu hər zaman olub. Güclü ola bilər, zəif ola bilər. Amma bu var. Maliyyələşmə var xaricdən. Bu istər qərbdən var, istər sizin dediyiniz digər ölkələrdən. Yəni, bunlar olub, olacaq. Çünki bu, böyük dövlətlərin marağıdır, böyük dövlətlərin siyasətidir. Yəni, onlar informasiya məkanında çox çalışırlar. Müxtəlif agentliklər vasitəsilə, xəbərlər yaymaqla. Buna görə burada biz prosesə diqqətlə baxanda resurslar çoxdur, imkanlar genişdir. Biraz da təəssüf ki, bizdə bəzi insanlarımızda Sovet rejiminə hələ də nostalgiya qalır. Belə idi, oydu, buydu və bu amillərdə bəzən öz təsirini vətəndaşların münasibətlərində göstər. Ona görə həssas bir dönəmdir, həssas bir mərhələdir. Və bir də biz nəzərə almalıyıq ki, bizim Ermənistan kimi alət rolunu oynayan, maşa rolunu oynayan bir düşmənimiz var. Bəzən bizim özümüzün daxildən hansısa nəyisə edirlər, bəzən də ermənilər vasitəsilə bizə nəyisə etməyə çalışırlar. Çünki onlar çox ciddi şəkildə oturub maliyyə ayırırlar, adamları seçirlər, media qurumlar... Onlar informasiya savaşın çox dəhşətli miqyasda aparırlar. Bir mənalı. Yəni siz onu, bax, Azərbaycan, mən bir neçə dəfə də demişəm, Azərbaycanın informasiya məkanına çox ciddi zaman-zaman informasiyalar buraxılır. Təbii. Biz indi bunun qabağını almağa çalışırıq. Dövlət, cənab prezident özü nə qədər müsahibə verdi? 30-a yaxın mətbuat. Amma bu var. Bax, baxın, mən davamlı olaraq Ermənistan mətbuatını izləyirəm. Hamısı bugün də Azərbaycana qarşı düşmənçiliyi təbliğ edir. Təbii. Dünən siz Qarabağ Marsel oyununda baxdığınızda plakatları, qondorma rejimin bayrağı, oradakı o əhval ruhiyyə, Qarabağ... Düşmən yatmır da, düşmən işləyir. Ona görə burada da bizim yəni o indiki müharibə, indiki savaş daha çox informasiya müharibəsidir. Siz prosesə diqqətlə baxanda bu Rusiya, NATO, Qərb münasibətlərinə əsəb müharibəsi də var. İnformasiya müharibəsidir. Bəzən silah olmadan informasiya müharibəsi ilə hansısa bir qələbəni təmin edir. Əlbəttə, o istiqamətlənmiş informasiya deyilən bir dəhşətli silah var. Yəni, ordu yeritməyə gərək yoxdur. İnformativ baskı ilə sən o cəmiyyəti istədiyin düşüncəyə sala bilirsən. Yəni, bizə qarşı bu müharibələr aparılır, yüzillər də aparılır. Bugün də, yəni bugün də bu aparılır. Bəzən bilirsiniz, biz bu reallığı insan öyrəşib gözü ilə görməyə də. Tutaq ki, avtomatla, tankla, topla olanda görürsən fiziki biraz. Amma bugün o informasiya müharibəsi çox güclü bir müstəvidə gedir. Yəni, siz sosial şəbəkələrə baxın, hamısı məlumat yığır, məlumat ötürür, beyni dəyişir. Bugünün gənclərinin bir hissəsi bizim deyil. Kimindir? Qərbindir. Qərb bu sosial şəbəkələri elə belə yaratmıyor. Bu media quruluşlarını elə belə yaratmıyor. Yəni, söhbət universal bir gənclik modelinin yaradılmasından söhbət gedir ki, o öz dəyərlərinə bağlı deyil, onun vətənpərvəri ruhu yoxdur, milli təsib keçdiyi yoxdur, o kosmopolit bir insandır. Və bunu da bugün, bax, bu informasiya müharibəsi vasitəsi ilə bunu aparlar. Və mən sizə deyim, Rusiyanın apardığı müharibədə də əsas hədəf və məqsədlərdən biri özünün informasiya təhlükəsizliyini təmin etməkdir. Yəni, bu amili də. İndi siz, məsələn, gedin, mən çox ünsiyyətli olmuşam. Elə məsələlər var ki, Rusiyanın istərindən əyalətinə gedin, Rusla söhbət edin, görəsiniz ki, Rusiyanın siyasətini dəstəkləyir. Birə-bir dəstəkləyir. Elə məsələlər var ki, Rusiya yanlışdır, yenə də Rusiya informasiya müharibəsinin, informasiya siyasətinin bax, qurulması məsələsində bax, bu baxımdan bu amillər çox önəmlidir. Çox vacib bir məqama gəlmişik. Azərbaycanda o informasiya savaşı üçün siz indi hakim partiyanın nümayəndəsisiniz. Mətbuatımız
44 günlük savaşta elinden gelen elədi. Kifayet elədim o səviyyə təbii ki yox. Bizə Türkiyədəki qardaşlarımızın yardımı, 24 saatlik yardımı informasiya savaşında olmasaydı biz çox çətin duruma düşərdik. Biz informasiya müharibəsində bu qədər dəhşətli düşmənlərə qarşı mübarizə aparmamız üçün yeni bir konsepsiyanın, yeni bir siyasətin, informasiya dəstəyin ortaya qoyulmasının zamanı çatmayıb mı? Keçməmişimiz biz bu keçmə-keçli yollardan. Burada belədir, vətən müharibəsində biz əslində yaxşı apardıq bu müharibəni, düzdür. Bəzi çatışmamazlıqlarımız da olsa, amma məni nə narahat edir, kimsə düşünür ki, artıq bu müharibə bitdi və həmin o səylərə... Təbii ki, o bitməyib, o hər zamanda gedəcək. Və çox ciddi gedəcək. Biz artıq müharibənin yeni bir müstəvisinə keçmişik. Mən çalışıram onun nə dərəcədə dəhşətli olduğunu çatdıram ki, biz güclə, silahla həll etdik, diplomatik güclə. Amma bugün informasiya müharibəsi davam edir. Yəni, sahədə topla, tankla müharibə getməsə də, Ermənistan yeni bir strategiya seçib, anlayır ki, bizlə silahla müharibə apara bilməyəcək, keçib informasiya müharibəsinə və bu informasiya müharibəsində də onun çox ciddi rıçaqları və dəstəkləri var. Azərbaycana gəldikdə isə biz görürük ki, dövlət səviyyəsində, xüsusilə cənab prezident özü, müsahibələr verir, təkliflər verir və bu informasiya müharibəsi ilə bağlı fikirlərini də bildirir və mətbuat haqqında qanun qəbul edildi, qurum yaradıldı, işlər gedir. Amma biz kifayət qədər işimizi qura bilmişik mi? Bu məsələnin başqa tərəfi. Cənab prezidentin iradəsi var, qətiyyəti var, mövziyə hakimdir, qərarları qəbul edir, addımları atır. Amma mən hesab edirəm ki, biz qurumlar olaraq çalışsaq da istədiyimiz nəticələrə tam gələ bilməmiş. Bugün bizim daha çox xarici dillərdə ehtiyacımız var bu məlumatları yaymaq. Məsələn, mən sizin rus dilində veriliş tərzi arada baxıram və görürəm ki, çox böyük izləyimə var, maraq var. Təşəkkür edirəm. Yəni, biz bəzən özümüz danışıb, özümüz eşidirik. Bu elə deyil. Biz xarici dillərdə davamlı, rus dilində. Biz sual, rus dilli auditoriyayla nə dərəcədə işləyə bilirik? Və ya Azərbaycanın neçə media qurumu rus dilli auditoriyayla işləyir? Yəni, çox ciddi məsələdir. İngilis dilli auditoriyayla işləyir. Ərəb dilli auditoriyayla işləyir. Biz bəzən ərəbləri kənara qoyuruq, mən onlarla çox işləyirəm. Yəni, milyonlarla... Kənara qoyduğumuz üçün Ermənistanda İordaniyanın, Suriyanın prezidenti gedir. O uydurma soyqırım abidəsin ki, yəni o bizim günahımız. Bəli, mən ona görə o davamlı müsahibələr verdiyimə görə, onlarla kontakta olduğuma görə də biz də müsəlmanıq, onlar da müsəlmanıq. O informasiya mühitində də biz işləməliyik. Misal üçün ermənilər bugün Misirdə, mən dostluq qrupunun üzvəyəm, biz mübarizə aparırıq. Misirdə erməni diasporası var, çox güclü işini qurub. Bu, Ermənistanın istifa verən prezidenti 2 gündən bir Birləşmiş Ərəb Əmirliklərində idi. Əlaqələr qururdu, müqavilələr izləyirdi Ermənistan. Yəni, bu müstəvidə. Amma bizim üçün ən çox önəm əlbəttə Rusiya, İngilis dili, Amerika, Qərb auditoriyası. Bax, hamısı vacibdir. Yəni, Bəli, növbələşdirmək olur. Orada resurslar məsələsi var. Yəni, mən nəyə gəlirəm? Dünyanın hər yerində informasiya idarə olunur. Yəni, kimsə durub mənə senzura yoxdur, demokratiyadır yox. Trumpın Amerika mətbuatı haqqında dedikləri fikri hamı getsin olsun. İstər Rusiya, istər Qərb, dünyanın hansı ölkəsinə gedin, orada informasiya idarə olunur. Yəni, lazım olan informasiya verilir, və beyinlər yönləndirir. Amma bizdə o biraz dağınıq formada deyilmi ki, evməli? Bəli. Yəni, onu mən gəlirəm ki, yəni biz indi onu çalışırıq. Amma məsələ ondadır ki, burada hamının üzərinə iş düşür. Biz bir neçə bunu müzakirəm ki, informasiyanı birinci kim verir? Qalib odur.
informasiyanı kim idare, kim verir, o galiptir. Ola bilsin, siz birinci yalan informasiyanı verin, diğer taraf düz informasiyanı versin. Ama birinci siz verdiğinize göre yalan informasiya yayılacak ve o yalan informasiyanın izlerini biz temizleyip kurtarabilmeyecek. Yani biz bunu bugün bizim mətbuatda da görürüz, haricde de görürüz. O bakımdan başka bir meseleye de geldi ki, bugün bizim təqdim edeceğimiz çok şeyler var. Yani 10.000 kvadrat kilometre vəhşicəsinə dağıdılıb, bu kadar şehidimiz var, bu kadar dağıdılan kentlerimiz, rayonlarımız var. Siz açıq bəzi azı həqiqətleri demək lazımdır. Her şey dövlət edəsi deyil. Bizde hamı deyir ki, dövlət edəsi... Ama bizde o cür bölünür. Yox, mən gəl... Mətbuat o cür bölünür, yox, yanlış olarak. Mən indi gəlirəm başqa bir məsələ. Dövlət onu nə üçün edir? Çünki dövlət özü görür ki, problemler var, dövlət özü edir. Mən nəyə gəldim? Bunu bir neçə dəfə demişim. 30 il ərzində neçə dənə biz Qarabağla bağlı, Xocalı ilə bağlı, Şuşa ilə bağlı, Sambalı bir əsər ortaya qoymuşuq. Bir film. Bir film ortaya koymamış. Sonra ona gəlirəm. Neçə film çəkib qoymuşuq ortaya? Halbuki bir dənə mən onun haqqında verilir söyləmişəm. Cəyim Hanım, sözünüzə qüvvət verirəm. Bir Sambalı film. Yəni, belə üzr istəyirəm, yəni bir məhlə çapında yox. Hollywood'un çektiği çapta 200 milyon dolarlı, 300 milyon dolar büdcəsi olan bir Qarabağla bağlı film olsaydı, o yüzlərlə kitabı, dəftəri, keçirilən görüşləri, treningləri, buraxılan bukletləri, jurnallar, qəzetlər əvəz eləyirdi. Çünki insanın görüş yaddaşı tam başqadır. Yəni bir məna alanma, onun müqabilində nə görürük? Ermənilər tarixi saxtalaşdırıb film çəkib. Və burada da, bəli, dövlət öz rolunu oynamalıdır, amma hər şey prezident edəsi deyil də. Yəni, indi biz bu film məsələsini qaldıranda deyəcəklər ki, ona böyük bir maliyyə lazımdır və onu dövlət ayırmalıdır. Yaxşı, cənab prezidentə bu təklifi kim verdi? Bunun büdcəsini kim təqdim etdi? İndi cənab prezidentin işi həddindən artıq çoxdur. O rayonlara gedir, addımlar atır və ya, məsələn, bir əsəri qələmə almaq üçün mütləq prezidentin var çox əsərlər var Cəyim mənim. Yox, ama var, bilirsiniz var, mən heç kimin haqqına girmək istəmirəm, amma söhbət beynəlxalq müstəvidə onun xarici dildə çapından gedir. Rus bunlar maliyyə ilə bağlı. Yəni maliyyə ilə bağlıdır. Bizim informasiya kanallarımız yani, baxın, ya üzr istəyirəm. Yəni bölüşməyə baxın. Buyurun. Dövlətin rəsmi dəstəklədiyi televiziyalar var. Çap media orqanları var, telegram kanalları var, mərkəzçilər var, bir də müxalif dünya görüşündə, müxalif istiqamətdə çalışanlar var. Amma milli çıxarlarda, dövlət çıxarlarında bizim hamımız bir komanda kimi çalışmamız üçün mütləq şəkildə gərək informasiyaya böyük maliyyə vəsaiti qoyula. Halbuki bizdə çağırışlar olur ki, sosial şəbəkələr nəzarətə götürülsün filan, administrativ inzibatçılıqla onun karşısını alabilmezsen, bu yani biz bunu görmüşük. Sovet hükümeti bütün oksijen gelen o iğne yıldızı boyda delikleri de tuttu ama yıkıldı. Yani o metod değil. Əksine funksiyonal işleyen, dövlətin dövlətçilik istiqamətində çalışan organları, mexanizmləri qurmalıyıq, deyil mi? Yani qurmalıyıq ve bugün de son vaxtlar, yani bak bu bir neçə il ərzində cənab prezidentin de hayata keçirdiği siyaset de budur. Yani Meydanın İnkişaf Agentliyinin yaradılması, qanun və digər məsələlər, bütün məsələlərin tam həllini tapması üçün zamana ehtiyac var. Amma əsas odur ki, bir mexanizm gedir. Və yeri gəlmişkən, mən o məsələyə də gəldim. Bilirsiniz, bəzən bizim həmkarlarımızda, bəzən Azərbaycan mediasında da bu fikirlər səsləndirilir. Yəni, sosial media nəzarət, sosial medianın qarşısına alınması, bu sözü demək asandır. Amma bir informasiya ilə işleyen kimi siz de, ben de bilirim ki, bu kifayet kadar mürekkep bir meseledir. Burada biz verdiğimiz ondan daha çok informasiya siyasetimize bakmalıyız. Verdiğimiz informasiya bakmalıyız ve bunun məzmununa, mahiyyatına bakmalıyız ve diğer meseleler de elbette ki bu barədə düşünməliyiz. Ama neye göre, yani bu sualdır ki, bir sıra tutaq ki, qeyri-dövlət saytları, media qurumları daha populyardır.
xaricdə oturanlar daha populyardır. Mən hesab edirəm ki, bunun da kökləri barədə biz düşünməliyik. Yəni bu çox önəmlidir. Bugün siz informasiyanı təqdim edirsiniz. Sizin informasiyanın nə dərəcədə təsirli olması onun izləyicilərinin sayıyla ölçülür müəyyən mənada. Bəzən saxta yollarda olur. Misal üçün, ola bilər hansısa bir dövlət kanalında bir siyasi veriliş olsun, ona 100-200-300 nəfər baxsın. Amma bugün YouTube vasitəsilə bir verilişə 20.000, 30.000, 40.000, 50.000 adam baxdığını görür və ictimai şura da təsir etdiyini görür. Və dövlət də bunu bilir, müəyyən addımlar atır, müəyyən işləri görür. Amma biz bu məsələni tam həll edə bilməmişik. Yəni, bu problem olaraq var. Məsələn, mən hesab edirəm, o baxımdan biz bir sıra hallarda dövlət kanallarında, dövlət media qurumlarında da tənqidə, yeni fikirlərə, biraz fərqli yanaşmalara da zaman-zaman yer verməliyik. Yəni, biz informasiyanı təqdim edirik, hər şey gözəldir, hər şey əladır, heç bir problem yoxdur. Cəmiyyət bunu qəbul edirmi? Məsələn, bugün cənab prezident üç başçını təyin edəndə müxalifətdən də kəskin tənqid elədi iqtidarı, dövlət məmurlarını. Yıxdı sürüdü. Yəqin oxumusuz da siz. Təbii. Çox ciddi xəbərdarlıq elədi. Yəni, bu cənab prezident öz çıxışlarında, öz yanaşmasında bunu ortaya qoyur və əlini silkələyir, tənqid edir ki, və bunun əksi növbəti mərhələlərdə gəlməlidir. Yəni, biz hər şey əladır, hər şey yaxşıdır, hər şey yüksəkdir. Biz amma yəni incimin yapçılar hər zaman deyir ki, hər şey süperdir, hər şey gözəldir. Yox, yəni indi mən heç də hamı elə demir. Yəni mən yapın sədri kimdir cənab prezident? Mən həmişə deyirəm, cənab prezident və açıq-aydın, yəni mən yenə deyirəm, çox kəskin bugün bir tənqidin biz şahidi olduq. Dövlət məmurlarına barmaq səkər ki, siz bununla məşğul olmazsınız, şəhid ailələrinə, insanlarla görüşməz, partiyamızın sədri odur da və o tənqid edir. Və indi biz də o tənqidin davamını, onun o yönləndirdiyi istiqamətdə mövzu inkişaf elətdirməlidir. İctimai nəzarət olmalıdır, cənab prezident bu məsələni qeyd etdi. Yəni, biz problemləri gizlədərək, problemlərdən danışmayaraq, nə isə həll edə bilməyəcək. Problemimiz nədir? Mən həmişə deyirəm. Biz duraq deyək ki, misal üçün, informasiya müharibəsində biz ermənini uduruq. Uduruq mu? Yox. Əlbəttə yox. Bəli. Və bunu demək lazımdır, yaxşı. Bu udmaq üçün biz nə etməliyik, hansı addımlar atmalıyıq? Bunun ardı gəlməlidir, bunun təklifləri verilməlidir. Amma bəzən biz bir şeydən danışırıq, heç o yoxdur, o birisi də başqa bir şeydən danışır və o problem var və ona görə də diqqətin hamısı yönəlir olaq. Cəmilim, amma bir maraqlı bir məqam yarandı. Bu sosial şəbəkələrdə, YouTube kanallarında ki, o fərq yaranır. Məsələn, dövlətin verdiyi, dövlət kanallarının verdiyi informasiya, bir də sərbəst kanalların, azad kanalların verdiyi informasiya. Görsən ki, dövlət televiziyaları burada məğlub olurlar. Amma burada bir başqa məsələ var. Bütün tənqidi o əl tutacaq yerlərin verən hakimiyyətin nümayəndələridir. Baxın, prezident neçənci başçıdır təyin eləyəndə deyir ki, get xalqa xidmət elə. Mən səni xalqa xidmət eləmək üçün təyin eləyirəm. Sonra da həmin icra başçıları və ya başqaları və ya nazir olsun, başqa bir məmur olsun, mütləq çirkli bir işdən çıxır. Mütləq, yəni, əslində o əli yerin yaradan hakimiyyətin içərisində olan insanlardırlar. Tənqid obyektinə çevrilirlər, haqlı çevrilirlər. Mən o şəriyaxanları, nə bilim, başqa sözlər danışanları demirəm. Yəni, tutalım bir rayonun icra başçısının cibindən 300 dənə əmək haqqı kartı çıxırsa, bunu da sosial şəbəkələr təbii ki, tənqid eləyəcək, müxalifət də onu tənqid eləyəcək. Biz elə bir mexanizm qura bilmirimmi ki, bu negativ halların qarşısı alınsın və heç kimi, yəni, xüsusi xəbərdarlıq etməklə, administrativ inzibatçılıqla yox, o mexanizmlər onu idarə eləsin. Tamam, çox haqlı bir sualdır. Yəni, istər təhsil, istər siyasət, istər tip, cəmiyyətdə nə var, onun əksi də özünü orada göstərir.
Yani cəmiyyət necədirsə, bu proseslərdə də özünü göstərir. Amma mən tam belə hakimiyyəti təmsil etdiyimə görə yox. Məsələn, mən özümə sual verirəm. Bax, cənab prezident nə etsin? Misal üçün də. Gəlin belə obyektiv məsələyə yanaşaraq. Bu kişiyi vəzifəyə təyin edəndə deyir ki, gedin özü yaxşı aparın. Aparmır, tutur. Həbs edir, göstəriş verir. Cavan kadrlar qoyulur, bəziləri etimadı göstərir, bəziləri etimadı göstərmir. Yəni burada görünən odur ki, cənab prezident çalışır. Yəni onun hər bir söylədiyi fikir, vətənpərvərlik, dövlətini sevmək, sədaqət və tezislərə baxanda bugün bizim dövlətçiliyimiz üçün çox mühüm mesajlardır və mühüm tezislərdir. Və burada eyni zamanda məsuliyyət düşür vəzifəyə təyin olunan insanların üzərinə, vətəndaşların üzərinə, cəmiyyətin üzərinə. Vətəndaş icra başçısı eyni bilər. Yəni mən nə yanına düşə bilmir, gedə bilmir. Yəni məsələ də bir onu televizorda görə bilir, cəmiyyət. Yəni bunlar reallıqdır da. Mən də gəlirəm də. Həmin o vəzifə bəzən də həmin vətəndaşın biri gəlir vəzifəyə təyin olunur. Yəni mən nəyi gətirirəm də? Bu vəzifəyə təyin olunan insanlar cəmiyyətin bizə təqdim etdiyi məhsullardır. Yəni cənab prezident Amerikanın ingilisi gətirib vəzifəyə qoyası deyir ki, yəni biz bugün Azərbaycandan, mən soruşur, kadr istəyir. Misal üçün, gətirilib təqdimat verilir ki, filan kəzi biz seçək, filan kəzin üzərində dura. Bəzən burada az da olsa subyektiv amillər ola bilər, kimsə düzgün öz fikrini bildirməyə bilər, təklifini verməyə bilər, bununla da bağlı addımlar atılır. Amma burada söhbət onunla gedir ki, yəni bax bu təyin olunan insanlar da, vəzifədə işləyən insanlar da bunun mahiyyətini, bunun önəmini dərk etməlidir və o vəzifəni, o etimadı doğrultmağa çalışmalıdır. Yəni mənim demək istədiyim nədir? Bir insan ağlına da gəlməz ki, tutaq ki, icra başçısı olar. İçərisində kasıbı da var. Misal üçün nazir ola bilər. Cənab prezident araşdırır, etimad göstərir, gətirir onu təyin edir vəzifə. Və görüşdə də ona deyir ki, bax, mən sənə deyirəm, belə işlə. Belə işləməsən, belə olacaq. Misal üçün. Və sonra həbs deyilir ki, o birləri də buna baxsınlar. Yəni, burada dövlət, cənab prezident edə biləcəyi bütün addımları atır. Yəni, bizim gözümüzün qabağındadır. İndi bəzən müxtəlif fikirlər deyilir. Oğurluq eləyən bir neçə başçı tutuldu. Bu nəyin göstəricisidir? Qətiyyətin, iradənin, prinsipal mövqeyin göstəricisidir. Ona görə da burada bəlkə də nəsillərin dəyişməsi, bəlkə də müəyyən bir zaman... Bu nəsil necə dəyişir? Babası vəzifədə olub Komünist Partiyasında, indi nəvəsidir, sonra onun nəticəsidir. Bu necə dəyişə bilər? Yox, nəticəsi deyəndə mən indi gəlində... Mən bu ciddi milli məsələlərdir. Yox, bilirsiniz, milli məsələ bilirəm. Bax, mən nə prezidentin tanışıyam, nə onunla qohumluq əlaqəm var. Şükür Allah, mən sizi tanıyorum. Nə bir tanışdığım var. Düzdür mü? Düzdür. Misal üçün, indi bəzən deyirlər qohum, əqrəba, tanış. Mən fəaliyyət göstərmişəm dövlətə. Dini qurmuşda dövlət komitəsində işlədim. Sonra mənə dövlət etimad göstərdi, prezident administrasiyasında işlədim. Sonra cənab prezident mənə etimad göstərdi, ilahiyyətin üstündən rektor qoydu. Və sonra da mənə deyildi ki, məsləhət odur ki, parlamentdə bölgəni, yəni Cəbrayılı və Qubadlını təmsil edilsin. Və mənim həmişə məqsədim, hədəfim o olub və özümə onu demişəm ki, bir dənə ondan narahatam ki, nə vaxtsa cənab prezident mənə deyər ki, mən sənə yüksək etimad göstərdim, sən o etimadı niyə doğrultmadın? Yəni, söhbət ona gedir ki, burada yenə də mən ona gəlirəm, o komünist ola bilər, nə ola bilər. Yəni, prezident Azərbaycan xalqının içindən seçir, verir. Məsələn, bugün İki başçı uzun müddət icra hakimiyyəti sektorunda işləmiş insanlardır. Təcrübəsi də var. Yəni, mən indi proses təhlil edirəm. Bir müddət cənab prezident müxtəlif qurumlardan gəncləri vəzifələrə təyin etdi. Hamı şikayət edirdi ki, yəni icra başçısı. Qocalar təyin olunur, yaşlı insanlar təyin olunur. Cənab prezident bir xeyli gənci vəzifəyə təyin etdi. Uğurlular da var, uğursuzlar var. İndi növbəti mərhələdə artıq icra strukturlarında işləyən bir neçə nəfər seçilərək, başçı olaraq təyin olundu. Yəni, demək istədiyim odur ki, burada sırf ancaq prezidentlə, ancaq hakimiyyətlə bağlı olan məsələlər yoxdur.
Dövlət çalışır. Dövlət öz seçimini etməyə çalışır. Bax, baxın, arada icra hökumətlərinin ləğvi məsələsi çıxdı ortaya. Arada müxtəlif. Yəni, dövlət özü də maraqlıdır ki, ölkədə idarəçilik təkmilləşsin. Burada təəssüf ki, mən ona da gəlirəm ki, yəni, məsuliyyət, vicdan məsələsi, işə münasibət məsələsi, yəni, bu kimi faktorlar da var. Yəni, prezident gedib kimisə yerinə işləyəsi deyil ki. Prezident etimadını göstərir, neçə nazirlik var, neçə qurum var, neçə emir. Artıq onlar işləməlidir. Və bugün də hakimiyyətin çalışdığı odur ki, bütövlükdə sistem işləsin ki, bu cəmiyyəti narahat edən məsələlər öz əlini tapsın. Yenidən bu Ukrayna məsələsinə qayıdacaq, amma birdən də sual verim. Cəmi məlim, cəmiyyətdə hər zaman, yəni Sovet İttifaqının dövründə də sosial bir dövlət, sosial bir ədalət deyə uzun müddət çalışdılar, heç zaman ona nail ola bilmədilər. Təbii ki, sosial bərabərlik mümkün deyil. Yəni, bir məşhur ifadə var ki, ədaləti bölmək hamıya bərabər bölmək deyil. Ədalət ilə qeyri-bərabər bölməkdir. Çünki bir akademik ilə sadə bir insan təbii ki, eyni cür və ya məsələn, bir alim ilə, bir ixtiracı ilə bir sadə vətəndaş eyni səviyyədə yaşamaya bilər. Yəni, ədalət ilə bölmək deyəndə hamıya bərabər bölmək yox. Ədalət ilə amma qeyri-bərabər bölmək. Bu, sosial ədalətsizlik ki, haqsız yerə kimisə şişməsi, rüşvət filan toplayıb, milyardlara sahib olması bizim dövlətçilik sütunları sirkələyir. Yəni, cəmiyyətdə hər insan, hər fərd sizi kimi, məni kimi, başqası kimi düşünməyə bilər. Onun öz fərdi, həyatı var. Yəni, hər kəs dövlətçiliyi düşünmür. Elə insanlar var ki, ümumiyyətlə, öz həyatını yaşayır, heç o ideyalarından o ideya daşıyıcısı deyil. Sadə bir vətəndaş işinə gedir, gəlir evinə. O sosial ədalətsizliyi gördükcə, cəmiyyətin içərisindəki o təzik buxarı qalxır. Necə ki, biz bugün Rusiyada görürük ki, 18 milyon insan ayda 150 dollara yaşayır, 12 milyon insan kasıflıq həddindən aşağıda yaşayır. Rusiya dünyanın bütün resurslarının 30%-ına malik olan bir ölkə olaraq. İldə 1 milyon əhali zarar və s. və s. Putin Ukraynanı təhdid edir, dünyadan qarant istəyir və s. Axı biz görürük bunu sizinlə və dövləti işləyənlər, bütün sağlam düşüncəli insanlar görür ki, bu təzi qalxır. Bir tərəfdən qiymətlər qalxır. Bir tərəfdən inflyasiya gedir. Bir tərəfdən insanların yəni o qədər gücü və iqtisadi potensialı yoxdur ki, o sürətlə qalxan qiymətlərə müqavimət göstərə bilsin. Başqa bir tərəfdən rüşvət xoru görür. Bu birisi tərəfdən xarici qüvvələrin burada yeritdiyi oyunları görür. Bundan başlayır cəmiyyətdə narazılıq dalğası yaranmağa. Biz bunları görürükmü? Əlbəttə görürük və gördüyümüzə görə də cənab prezident bu məsələyə toxunur. Əslində, yəni sosial ədalət məsələsindən gələndə, mən yenə də o məsələyə gəlirəm, müəyyən məsələlərlə bağlı fikirlərimi bildirmək istəyirəm ki, sosial ədalət məsələsində. Mən hesab edirəm ki, Azərbaycanda dövlət səviyyəsində bunun təmin olunması üçün çox işlər görülür. Yəni, 1 milyon qaçqının müəyyən hissəsində evlərin tikilməsi, yardımların verilməsi, bugün müxtəlif formatlarda dövlətin dəstəyi özünü göstərir. Bugün biz daha çox Azərbaycana baxırıq və məsələyə, mən hesab edirəm, həmişə obyektiv yanaşa bilmirik. Və dünyanın neçə ölkəsində şəhidli ailələrinə ev verilir? Şəhid ailələrinə bu dəstək göstərilir. Misal üçün, əhalinin aşağı təbəqəsinə bu addımlar atılır. Məsələn, qiymətlə bağlı siz deyirsiniz. Türkiyədə bugün çox böyük bir problemlər yaşanır. Bilirsiniz, işıq fakturaları gəlib çox yüksək qiymətlə, qaz yüksək qiymət, elə məhsul var, 400% qiyməti qalxıbdır. Bilirsiniz, dünyada çox ciddi oyunlar gedir, çox ciddi proseslər gedir. Rusiya çox düşündürücü bir məsələdir. Siz indi Rusiyada dediniz, eyni şeydir Ermənistandadır. Gedin, baxın,
Qarabağdakı əhalinin Ermənistan əhalisinin böyük əksəriyyəti bəlkə də ayda 100 dollar, 150 dollar qazanmır. Yəni bu problemlər ayrı-ayrı ölkələrdə var. Məsələ nədir? Mən biraz bundan əvvəl də dedim. Yəni məsələ ondadır ki, dövlət başçısı cəmiyyəti narahat edən məsələləri bilir və bunun üzərinə gedir və çalışır ki, bunu təmin etsin. Yəni problem nədir? Rüşvətxorluqla bağlı problem var. Asan xidmət yaradıldı, məmurlar işdən çıxarıldı. Eləcə də bəziləri həbs olundu. Misal üçün digər istiqamətlərdə də dövlət addımları atır. Yəni burada ən mühüm olan odur ki, mən hesab edirəm. Prezident, ölkə rəhbəri bu problemləri bilir və bununla mübarizə aparır. Tamam. Və bu gün yekunlaşdırıram. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ən çox hədəfdə olan qurumlardan biri. Bilirsinizmi, əvvəlki illərdə neçə minlərlə insana saxta əlillik verilib. Düzdür, orada başqa problemlər var, bilirəm. Bəzən qərarlar düz olmur, bəzən düzgün qiymətləndirmə olmur. Belə məsələlər də var. Amma başqa problemlər. Aynen. Əsas odur ki, dövlət çalışır. Cəmil, bu yaxınlarda Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Azərbaycanın müstəqilliyinin, ərazi bütövlüyünün, təhlükəsizliyinin çox vacib olduğunu dilə gətirdi. Bizi bugün təhdid edən belə təhlükələr mi var? Yəni bu təhlükələr hər zaman olub olacaq. Yəni bugün Azərbaycan o ölkələrdəndir, bəlkə də yeganə ölkədir ki, onun ətrafında istəyən dövlət yoxdur. Yəni biz bunu bilməliyik. Azərbaycan az sayda ölkələrdəndir ki, o özünün əvvəlki tarixi şəhərlərlə sərhəddədir. Yəni bizim əvvəlki ərazilərimizə baxın, bugün ərazilər bizdədir. Yəni tarix boyu Azərbaycanda maraq olub, olacaq. Azərbaycanı yox etmək üçün qüvvələr çalışacaq. Yəni Ermənistan, indi baxın, Qarabağda nə baş verir? Öz başını eləyir onları. Öz başını eləmir. Təbii. Ona görə də burada başqa bir məsələ də cənab prezident məsələni dönə-dönə vurğulayıb ki, biz özümüz güclü olmalıyıq. Baxın, müharibədə qələbəni biz necə təmin etdik? Əlbəttə Türkiyənin mənəvi dəstəyi, siyasi dəstəyi oldu. Amma özümüz güclü olmasaq, özümüz güclü ordu qurmasaq, texnika, silah almasaq biz ola bilərdikmi? Yəni bugün mən hesab edirəm ki, bax, Ukraynanın düşdüyü durumda çox gözəl nümunələr və ibrətlər var. Baxın, axıra kimi dəstəkləmədilər. Baxın, nə deməkdir biz belirli, hə, sən gətir oraya nə qədər istəyirsən silah dök, nə qədər istəyirsən. Qətiyyətli mövqə var, yekdil mövqə var, vahid mövqə var, yoxdur. Ona görə də, yəni biz güclü olmalıyıq. Və bunlar, mən o məsələyə gəlirəm, istəyirəm bizim insanlarımız da bilsinlər ki, bunlar görürlər ki, müharibə yolu ilə Azərbaycanı dağıtmaq mümkün deyil. Bunlar görürlər ki, siyasi hakimiyyət güclüdür, təhlükəsizlik işləyir, polis işləyir. Hə, bunlar o fikirə gəliblər ki, biz nə edə bilərik? Bizim yolumuz odur ki, narazılıq yaradaq, narazı kütləni hakimiyyətə qarşı qızışdıraq. Bu bizdə deyil, bu Suriyada da belə olub, başqa yerlərdə də olubdur. Və əhalini qızışdıraraq, hakimiyyətə qarşı çıxararaq, bunun üçün gənclərin beynini yuyurlar, bunun üçün müəyyən partiyalar maliyyələşdirirlər, müəyyən qruplara təbliğat aparırlar. Və məqsəd odur ki, yəni gəldikləri odur ki, biz daxildə süni narazılıq yaratmaq, medianı idarə etmək, xaricdən təbliğat etmək və əhalini hakimiyyətə qarşı qaldıraraq biz məqsədlərimizə nail olaq. Və bu insanlar ki var, danışırlar, onlar Ukraynaya baxsınlar, onlar Qazaxıstana baxsınlar, Əfqanıstana, Türkiyədəki proseslər elə belə baş verir. Dollar öz-özünə qalxır. Təbii ki. Qiymətlər öz-özünə qalxır. Bu da Qərbin oyunudur, Ərdoğanı devirmək üçün. Yəni, baxın, neçə ildir İran sanksiyalara məruz qalır. Nə üçün? Hakimiyyəti devirmək üçün. Cəmil, burada bir vacib məqam var. Rusiyanın Ukraynaya göstərdiyi təzyiqdə həm də qaz faktoru var. Rusiya 11 milyard dollar xərc çəkdi, Şimal Axını 2 layihəsini həyata keçirdi, amma işə salmağa qərb imkan vermir. Rusiyanın da qazı Ukraynanın ərazisi ilə Avropaya çatdırılır. Rusiya Ukraynaya təzyiq eləyib, orada lokal mı və ya böyük müharibə düzəldərək Şimal Axını 2-nin işə düşməsini məcbur eləmək istəyir. Qərb alternativ axtarır,
Qatar, Əl-Cəzair, Azərbaycan. Azərbaycan enerji təhlükəsizliyi məsələsində önəmli rol oynayır. Bu məqamda bunlar Azərbaycanı təhdid eləmək, erməni Azərbaycan üstünə yenidən qısqırtmaq, bizim boru şəbəkəsinə, kəmər sisteminə ziyan vurmaq və s. kimi addımlar atıla bilərmi? Burada yani mən sizin dediğiniz faktorlar, hadiseler baş verebilir ama mən ne görürüm? Qərb bir çox şeye göz yumacaq, Rusiyadan qaz alacaq, qazın axınına da icazə verəcək. Yani bu onda niye bizim təhlükəsizliyimiz barədə narahatçılıq keçirdirlər? Keçirirlər, Ukrayna barədə də keçirirlər də. Ukrayna barədə də deyirlər. Amma real dəstək var mı? Yani aslında real 1 milyar dolar silah veriblər. Veriblər nə? Rusiya bütün yani Rusiyanın qarşısını kəsiblər. Rusiyanın qarşısını sanksiyalarla hədələyirlər. Sanksiyalar qoyurlar. Xeyr, mən hesab edirəm o yetərli deyil. Bilirsiniz Qərb nə etməli idi, Amerika nə etməli idi? İlk gündən konkret deməli idi ki, sən Ukraynaya hücum etsən, qarşında bizi görəcəksən. Demədi. Yani elə o cürdə deyir əslində. Yox, dəfələrlə Amerika. Amma desə ki, mən gəlib Ukraynanın əvəzinə vuruşacağam. Yani dəfələrlə Amerika prezidenti açıq əvvəlki dövrdə dedi ki, biz ancaq humanitar yardım göstərəcəyik. Almanya dedi, ümumiyyətlə mən 1 milyard dollarlıq silah gətiriblər. Yani gətiribləri silah ola bilər. Mən sizdən o fikirdə razıyam ki, bundan qabaq göstərmək lazımdır o şey. Bəli, yani burada Avropa Birliyinin qətiyyəti olmalıydı. Amerikanın qətiyyəti olmalıydı. Rusiya gördü ki, qətiyyət yoxdur. Arada Fransa, Almaniya yekdil olmadı. Mövqe, silah verə bilərsən. Sən açıq deməliydin ki, Ukrayna məsələsi 30 ildə bir dəfə demədilər ki, Ermənistan təcavüzkar. Mən gəlirəm. Amerikada qərb də bilir ki, bu müharibə Ukrayna-Rusiya müharibəsi deyil. Burada qərb-Rusiya münasibətləri, Amerika münasibətləri həll olunur. Və ilk gündən konkret mövqe ortaya qoyulmalıydı ki, biz buradayıq və biz burada vuruşacağıq. O mövqe olmadı. Və Rusiya da bilir ki, yekdillik yoxdur. Rusiya da bilir ki, Avropa necə olur? Avropa Rusiya icazə verəndə bu xəttin çəkilməyinə o vaxt düşünəydi bu barədə. Azərbaycandan, Qətərdən qaz almağı indi yox. Daha əvvəl bunun mexanizmləri barədə düşünməliydi. Bizə son dövrlərə qədər qazımızı bir sıra ölkələrdən kesilməyə imkan vermirdilər. Cənab prezidentin qətiyyəti o sərt addımların nəticəsində biz öz məraqlarımıza nail olduq. Bunu biraz əvvəldən düşünəydilər. Dünyada ən çox qaz ehtiyatı olan biri də Türkmənistandır. Bu istiqamətdə çalışardılar, addımlar atardılar, tövbə verədilər. Bu məsələdə həm də Qərbin özünün böyük bir günahı var. Qərb özü də məsuliyyət daşır. İndi Qərb konkret olaraq bugün biz 3-cü dünya müharibəsi ərəfəsindəyik. Faktik olaraq. Amma bugün mən də bir siyasətçi olaraq bunu görürəm ki, Qərbin Ukraynaya dəstəyi yetərli deyil. Yəni o dediyiniz texnika var, texnika yaxşıdır. Amma Rusiya... Yox, texnika da var, siyasi iradə yani, də var, Rusiya sanksiyaları da var. Var, o dərəcədə. Yoxsa əslində indi 2014-cü ildə kimi... İndi mən sizə başqa məsələ deyim də, heç də bütün... yəni, sanksiyalar biri tam əməl edir, biri etmir. Bu sanksiyalar, əgər onlar istəyirlərsə, onların aspekti... Yox, indiyə qədər o ciddi sanksiyalar qoyulmuyor fələ. Yəni, qoyulmuyor və Rusiyada əvvəlki sanksiyalarda öz mövqeyini qorudu. Bilirsiniz, Rusiya, o bəyək dediyiniz məsələ var. Rusiya əhalisi ümumən götürdükdə bizim əhalidən də dünyanın bir çox əhalisindən daha aşağı səviyyədə yaşayır. Xüsusilə əyalətlərdə. Amma Rusiya elə bir sistem qurub, təhlükəsizlik sistemi qurub, idarəçilik sistemi qurub ki, hər şey nəzarətdədir və dövlət istədiyi fikri yeridir, qəbul edir və istədiyini edir. Və bugün burada bir başqa məsələ odur ki, Rusiyanın çox güclü silahları var. Bunların bəziləri məlumdur, bəziləri məlum deyil. İndi buranın atom silahı da, nüvə başlıqları da daxildir, başqa məsələ. Oyo, burada mən hesab edirəm ki, Qərb daha biraz əvvəldən bunu düşünməliydi, daha adekvat addımlar atmalıydı və siz görəcəksiniz. Bax, mən bu sözü deyirəm, Qərb elə bir duruma gəlib ki, Rusiya da bunu çox gözəl bilir. O oturur fikirləşir də, öz ölkəsində vətəndaşa qaz verməsə, vətəndaş qalxır. Misal üçün, ağır duruma düşür, ölkənin iqtisadiyyatı çökür.
sənaye müəssisələri əziyyət çəkir, qaz məsələ. Çünki qazın qiyməti həddindən artıq. Amma Rusiyada qazdan silah kimi istifadə edir. O da yəni ona da əbədi dözmək olmazaq. Dözmək olmaz, amma yekündə nəyi seçəcəklər? Qazı seçəcəklər. Siz də görəcəksiniz ki, proses olur. Yəni sizin son sualım, sizin proqnozunuz Rusiya-Ukrayna münasibətləri hansı istiqamətdə irəliyəcək? Mən sizə başqa bir məsələ deyim. Görürsünüz Zelenski özü istəyir Putinlə görüşsün. Bu həm də nəyin göstəricisidir? Onun göstəricisidir ki, Qərbin o istədiyi müəyyən addımları falan. Yəni mən hesab edirəm bütün bunların fonunda, yəni bu müharibənin olma ehtimalı çox azdır. Yekunda Rusiya öz müəyyən siyasi maraqlarına nail olacaq, istədiklərini Qərbdən alacaq və bunun səbəblərini mən dedim və yekun olaraq da hələlik bu proses yekunlaşacaq. İndi orada müxtəlif proqnozlar var. Rusiyanın iki yerə bölünməsi məsələsi var. Digər məsələ. Yəni bu təhlükə qalır. Yəni Ukraynaya hücum təhlükəsi qalır. Amma mən hardasa hesab edirəm öz təxminlərimlə ki, bu birbaşa Ukraynaya müdaxilə giriş olmayacaq. Çünki getdikcə Qərb də artıq daha sərt əvvəl deyirdi yox. Amma indi dəstək verəcəyik, göstərəcəyik. Rusiya bizi qarşısında görəcək. Və bir də Rusiyanın daxilində də getdikcə müəyyən proseslər gedir. Onu da nəzərə almalıyıq. Cəmil, təşəkkür edirəm sizə. Sağ olun. Zəhmət çəkdiniz, vaxt ayırdınız, gəldiniz, fikirlərinizi bölüşdünüz. Sizə uğurlar arzulayıram. Sağ olun. Əziz dostlar, biz Dün Siyasət proqramının növbəti buraxılışının sonuna gəldik. Lütfən verilişlərimizi bəyənib paylaşın, şərhlərinizi yazın, dəstək verin televiziyaya və Azərbaycanın ictimai siyasi həyatından kənarda qalmayın. Allah'a emanet olun, əziz həmvətənlər.